Salam, hörmətli tamaşaçılar. Bugünkü debatımızda Azərbaycan mediasının problemlərini müzakirə edəcəyik. Qonaqlarımız Mətbuat Şurasının İdarə Heyətinin üzvü Azər Həsrət və Xural qəzetinin baş redaktoru Əvvəl Zeynalıdır. İlk sualımı istəyirəm Azər bəyə verək. Azərbaycan mediası çağdaş tələblərinə nə qədər cavab verir? Əlbəttə ki, mediamızın ümumilikdə analiz edilməsi üçün xeyli vaxt tələb olunardı. Çünki Azərbaycan hər halda çağdaş dünyadan geri qalmır, xüsusən də yeni texnologiyaların tətbiqi və s. sayəsində. Biz müsbət trendlərlə bərabər mənfi trendlər haqqında da danışa bilərik. Yəqin ki, söhbətimizin gedişində bunlara da toxunacaq. Amma ümumilikdə şəxsi qənaətimi paylaşmaq istəyirəm ki, Azərbaycanda bugün mətbuat, media, ümumilikdə media, əlbəttə ki, haradasa faiz nisbətində desək, 80-in 20-yə, 80-in nə mənada? 80 müsbət mənada, 80-in 20-yə faizində olar. Yəni, o 20% də təbiidir ki, media etikasıdır, yeni texnologiyaların tətbiqidir, eyni zamanda alternativ fikirlərin paylaşılmasındakı problemlərdir və s. Suallarınız yaranacağı təqdirdə bu məsələləri də bir qədər daha ayrıntılı şəkildə yəqin ki, mən dilə gətirəcəm. Əvəz bəy, belə bir sual verək. Azərbaycan oxucusu, yəni, öz oxumaq istədiyi informasiyada Azərbaycan mediasını ala bilirmi? Yəni... Mən əvvəlcə sizi salamlayıram, bu verilişi də təbrik edirəm, sizin şəxsinizi təbrik edirəm. İndi belə biraz donuqsuz, amma ilərik zamanlarda açılışacaq. Azərbaycan dediyi məsələyə mən də münasibət bildirmək istəyirəm, çünki o oxucu istədiyi xəbəri oxuya bilirmi? Məsələsi tamam ayrı bir deyək ki, məsələnin mövzusudur, elə onun davamıdır. Mən hesab edirəm ki, ölkədə media son dərəcə acınacaqlı durumdadır. Yəni, Azərbay 80-ə 20 dedi, 80 müsbət 20 mənfi. Yenə sağ olsun, 20 deyir, yəni onlar adətən 99% müsbət deyirlər. Amma media gerçəkdən ən yaxşı halda 90-ın ona nisbətindədir. 90% faciə, 10% də siz, biz, bu kanal 13 adını çəkəndə hamısını bağlamasınlar. Tutaq ki, biraz azadlıq radiosu, biraz meydan. Yəni, bu müstəqil media uğrunda son dərəcə böyük fədakarlıq nümunələri xaric. Azərbaycan mediası bir əldən idarə olunur. Siz bizi qarışdırmasın ki, tutaq ki, media müəyyən dərəcədə indi son vaxtlar hakimiyyətin təkcə bir məmurunun kurasiyasında yox. Müşahidə olunur ki, bir neçə məmurun, ən azından 2-3 məmurun kurasiyasında müəyyən medialar var. Onun özü də vahid əldən idarə olunur. Yəni, o dediyimiz məsələyə gəlirəm ki, bunun da nəticəsində bəzən oxucu özünün oxumaq istədiyi ki, əslində son vaxtlar belədir, informasiyanı yox, ona təqdim olunan informasiyanı oxuyur əslində. Bir dəfə hörmətli Əflatun Amaşov bir söz demişdi. Təbii ki, bizim tənqidlərimizə cavab olaraq demiş ki, hansı xəbər batır ki? Yəni, ölkə elər ki, Azərbaycanda dedi, deyək ki, elektron informasiya vasitələri o qədər inkişaf edib ki, heç bir xəbər batmır. Əslində, batıra da bilmirlər. Amma xəbərin yönünü istiqamətləndirmə var. Baxın, müəyyən dərəcəli kriminal xəbərlər harada verilir? Deyək ki, son günlər Azərbaycan xalqının milli mənəvi dəyərlərinə zidd olaraq müəyyən əxlaqsızlıq, deyək ki, ehtiva edən xəbərlər harada verilir? Həmin o hakimiyyətin, deyək ki, monopoliyasında olan televiziya kanallarında, tutaq ki, Space-də, tutaq ki, digərlərində, son hadisəni mən nəzərdə tuturam. Orada niyə orada verilir? Oranın ovqatı odur. Anlata bildim? Yəni, çox suallar soruşulur. İndi bəlkə biz onu müzakirə edə bilərik. Bu çılpaq çəkilən qızlardan tutmuş, nə bilim, bu son, bu Rüfət Gilin, bu İlyas, nə bilim, Space-də olan o, deyək ki, informasiya qəzasından bunun hamısının arxasında ölkədəki mətbu siyasət durur. Mətbu siyasəti, ciddi mətbuatı sıxışdırıb sıradan çıxardanda, müstəqil medianı tamamilə sıradan çıxardanda, televiziyalarda canlı yayın imkanı olmayanda, düzdür, bu son vaxtlar biraz açılım deyirlər müəyyən dərəcədə, müəyyən məsələlər var, müəyyən canlı yayınlar olur bəzi kanallarda ki, bunun özü müsbət bir tendensiyadır. Amma ümumən ölkənin informasiya məkanı son dərəcə ağır, son dərəcə çətin, son dərəcə
deyək ki, zor durumdadır. Müstəqil qəzeti yoxdur, yazılı qəzeti demək olar ki, söndürdülər, yazılı medianı. İndi də elektron informasiya vasitələrinə əl atırlar, o mühitin çirkləndirilməsinə başlayıb. Amma məncə biz bu müstəqil media nümayəndələri, o dirənişi, belə deyim, mübarizəni sona qədər aparmalıyıq. Ümumi ölkədə media siyasəti, dövlətin media siyasəti iflas eləmiş vəziyyətdədir. Azər bəy, belə deyək ki, informasiya sahəsində belə bir trend var ki, sosial şəbəkələr ümumiyyətlə mediadan irəlidədir və media onların elə bir şey sosial şəbəkənin arxasında gedir. Bu çox bir təhlükəli bir trendə də çevrilib. Yəni bu həm informasiya baxımından, informasiya təhlükəsizliyi baxımından dövlət üçün, cəmiyyət üçün bu barədə bir yəni deyək ki, nə etmək olar ki, bu qabağına olar. Birincisi, təklif eləmək istərdim ki, Əvəz bəy dostumuz reqlamentə əməl eləsin. Çünki mən çalışıram adətən bütün çıxışlarımda, bütün televiziya kanallarında da fikir vermişsinizsə, çıxışlarımı qısa kəsməyə çalışıram. Niyə? Çünki mahiyyəti üzrə və lakonik danışmaq mənə elə gəlir ki, tamaşaçılar üçün də faydalıdır. Həm də bizim bu müzakirəmizin daha effektiv alınmasına xidmət eləyə bilər. İkinci bir tərəfdən, əlbəttə ki, indi Əvəz bəyin baxdığı rakurs, mənim baxdığım rakursla eyni deyil. Biz fərqli rakurslardan baxırıq. Fərqli rakurslardan baxdığımıza görə mənzərə fərqli görünür. Amma əslində qalanda bugün Azərbaycanda faciəvi deyə biləcəyimiz bir durum yoxdur. Azərbaycan, əlbəttə mən istəmirəm, tutaq ki, bizi müqayisə edək Orta Asiya ölkələri ilə, yaxud Afrikanın hansı geridə qalmış ölkələri ilə, əsla, mən elə şeyin tərəfdarı deyiləm. Biz sadəcə olaraq şəxsən mən, özüm, və mənimlə eyni cəbhədə olan insanlar, biz doğrudan da etik, normal, azad medianın fəaliyyətində maraqlıyıq. Yəni, bunu heç kim şübhə altına ala bilməz. Televiziya kanalları ilə bağlı deyilənlərə gəlincə, orada söhbət əlbəttə hansısa əxlaqsız materialların yayılmasından gedirsə, problem bilirsiniz nədir? Ondadır ki, kommersiya kanalları daha çox bu cür materiallara üstünlük yaxud da yer verirlər, elə Space kanalının adını çəkdiniz və onlara da sonradan cəza kəsilir. Bax, elə Space ilə bağlı bugün mən oxudum Milli Teleradio Şurasının açıqlaması da oldu, ardından kanalın rəhbərliyi də o işçiləri cəzalandırıb, işdən azad elədi. Yəni, addım atılır. Sadəcə bilirsiniz problem nədir? Problem ondadır ki, sərbəstlik veriləndə bəzən insanlarımız bu sərbəstliyi anarxiya kimi, bilmirəm, intihasızlıq kimi qəbul edirlər. Yəni, hər şey olar, hər şey olmaz. Azadlıq, sərbəstlik sadəcə olaraq qanunlar çərçivəsində tənzimlənməlidir. Bu bir məna. Qaldı ki, sosial medianın ümumiyyətlə ictimai rəydə üstünlüyə keçməsi üstün mövqeyi. Bu da təbii bir şeydir. Biz hələ bilmirik ki, sosial medianın ardınca nə gələcək. Bundan sonrası da var. Yəqin ki, yeni şeylər icad olunacaq. Sadəcə olaraq bugün Azərbaycanda çox dəyərli bir təzahür var. Biz hamımız onun qədrini bilməliyik. Azərbaycanda internet azadlığı təmin edilir. Hər bir vətəndaşın, hər bir insanın ümumiyyətlə ölkə içində internetə sərbəst çıxışı təmin edilir. Siz yəqin indi sual verəcəksiniz o bloklanmış saytlarla filanla bağlı, mən o cavab verəcəm. Məsələn, biz bloklanmış. Amma bloklama bu günləri heç kimə fayda gətirmir. Ona görə ki, indiki texnologiyalar o bloklamanı sıfırlayıb. Yəni, mən bu dəqiqə o bloklandığını dediyimiz istənilən resursa girə bilirəm, heç bir problemsiz oradan materiallar qoyuram. Adi vətəndaş girə bilmir. Adi vətəndaş da girir. Yəni, bilirsiniz nətərdir, o siyasi fəal, xüsusən də ictimai proseslərdə yaxından iştirak eləyənlər, onlar heç bir problemsiz o materiallara giriş əldə edə bilirlər. Qaldı ki, sürünmək anlamında, məsələn, media, ciddi medianın bəzən sosial medianın arxasınca sürünməsini müşahidə edirik. Bu da təbiidir. Niyə? Ona görə ki, sosial mediada, birincisi, normal, ciddi mediadakı məsuliyyət hissi yoxdur. Niyə? Ona görə ki, vətəndaşın biri Facebookdan istifadə edir, YouTube-dan istifadə edir, onun biz jurnalistlər kimi, tutaq ki, jurnalistlərin peşə davranış qaydalarına əməl etmə deyə bir öhdəliyi yoxdur. Amma bizim varımızdır. Ona görə də biz baş verən bir hadisəni işıqlandırmaq istəyəndə əvvəlcə onu ölçüb biçməliyik, götür-qoy etməliyik, yoxlamalıyıq, alternativ mənbələrdən təsdiqlətməliyik ki, sonra oxucuya, tamaşaçıya təqdim edin. Sosial media fəallarınızı
Belə bir öhdəliyi yoxdur. Ona görə də çox zaman bizdə belə bir görüntü yaranır ki, sosial media öndədir. Öndədirsə olsun. Amma biz istərdik ki, sosial mediadan istifadə edənlər hər şeydən əvvəl etik çərçivələri gözləsinlər. Qalan məsələlər, aynə, demokratiya, ifadə azadlığı və s. bunlar düzələn şeydir. Əsas etik hədləri gözləməkdir. İndi, Əbəz bəy, hər ikinizə bir sual vermək istəyirəm ki, bu, ümumiyyətlə, Türkiyə mediasını, Gürcüstan, qonşu Rusiya mediasını izləyəndə belə bir trend var ki, cəmiyyətin informasiya yükünü, tələbatını ödəyən bir informasiya qurumu var. Yəni, bir neçə informasiya qurumu var. Yəni, həm cəmiyyətdə etimad edilən, yəni, xəbərlərinə etimad olunan bir media qurumları var. Azərbaycanda niyə bu qurumlar yoxdur, ya varsa problem nədədir? Valla, biz indi danışdıq, Azərbaycan müəyyən şeylər dedi. Əslində ölkədə problem sosial şəbəkələrin olmağı, olmamağı, orada hansısa deyək ki, təhqirlərin olub-olmamağı, peşə etikasına əməl olub-olmamağı deyil məncə. Məncə ölkədə ən əsas məsələ azadlıqlar məsələsidir. Ən əsas məsələ. Bax, o media qurumları deyirik də, bizim ölkəmizdə bir neçə media qurumu var. Tutaq ki, Mətbuat Şurası var, tutaq ki, KVDF var. Bizdə əsasən hakimiyyətin inzibati resurslarla dəstəklədiyi qurumlar ayaqda qala bilir, çox təəssüf olsun. Yəni, digər deyək ki, təşəbbüslər oldu, tutaq ki, bizim də bir təşəbbüslərimiz oldu, zaman-zaman müəyyən təşəbbüslər oldu. O təşəbbüslərin də ayaqda qalmaması üçün biz baxırıq ki, ölkə bir inzibati resurslar səviyyəsində onu qapatmağa və ya söndürməyə çalışır. Bu, məsələ, Azərbaycan, bax, çox maraqlı bir şeydir. Deyir ki, bloklanan saytların hamısını mən oxuyuram. Düzdürmü? Hamımız da burada bilirik ki... Yəni, istəsəm oxuyabilirəm, problemim yoxdur. Yəni, oxuyuram sözü... Oxuyuram, demək olardı ki, mən məxsusi onları izləyirəm, elə bir şakərim yoxdur. Yəni, sadəcə mənim üçün problemim yoxdur. Yox, söhbət şakərdən getmir. Söhbət bloklanan medianın müstəqil media olmasından da getmir. Söhbət gedir ki, hökumət, Azərbaycan hökuməti, Rabitə Nazirliyi və ya digər bir qurumlar, tutaq ki, indi bizdə özəl olaraq da bloklama məkanı var. Prezident aparatının bir otağında otururlar özəl. Deyək ki, hansısa saytı blokluyurlar. Rabitə Nazirliyi bir blokluyur. Deyək ki, prokuratura müəyyən cinayət işlərinlə bağlı bir bloklama edir. Amma əgər o bloklamanın nəticəsində müəyyən texniki resurslardan istifadə edib, o media orqanına ulaşmaq mümkündürsə, bunu niyə bloklanır ki? Niyə bloklanır ki? Əslində, həmin o bloklanma, əgər Azər Həsrət onu oxuya bilirsə, o bloklayan adam da oxuya bilirsə bunu. Bunu bloklamağın mənası nədir? Deməli, əhalinin kütləvi şəkildə, Azərbaycan əhalisinin kəndlərdə, kəsəklərdə, kütləvi şəkildə informasiya çatımlılığını əngəlləmək istəyirlər də. Yoxsa azadlıq qəzetini bloklamağın, meydanı bloklamağın, Azərbaycan saatını bloklamağın nə mənası var ki? Bu bilirsiniz nəyə bənziyir? O, deyir, o pay verib dərdindən ölən bizdə bir məsəl var. Əgər saytı hökumətə yaxın olan, tutaq ki, Dövlət Mətbuat Şurasının üzvü olan, əstəğfurullah, Mətbuat Şurasının üzvü olan Azər Həsrət belə deyilsə ki, bu bloklamağı mən oxuyuram, o zaman mən onu anlamıram ki, bax, məsələn, Xural qəzetini Rabitə Nazirliyinin iddiası əsasında blokluyublar. Biz onu apeliyasiya eləmişik, tutaq ki, orada da blokda qalmışıq, aliyyə də getmişik, orada da blok. Bunun mənası nədir? Bunun əhəmiyyəti nədir? Amma mən sizin sadəcə ziyarət edə bilirəm. Mən də ziyarət edə bildim. Yəni, deyəm, mən birbaşa ziyarət edirəm. Mən də birbaşa ziyarət edirəm. Mən bunun mənasını anlamıram. Onu anlamıram. O iki tirəliyi, üç tirəliyi, o iki əldən, üç əldən, o fatı qalq, fatı otur, fatı dur məsələsini anlamıram ki, bir tərəfdən müəyyən dərəcədə mətbuata bəlkə də oxşardır, bəlkə də oxşar deyil, amma Bayram Məmmədovu prezident ayın 15-də əf verir. Əqədəş, bunu indi siz tutub içəri salıb, niyə bu adamı öldürürsünüz? Bax, bu nədir? Əgər prezident bu adamı qiyası əf verib, bunu niyə çağırıb hədərliksən ki, sən niyə bunu belə yazırsan, niyə elə yazırsan, niyə döyürsən? Mən onu anlamıram ki, sən bu saytı bağlamaqsın, nə ilə ayrı olursan? Sən Xuralı bağlayıbsan, Xural işləyir. Azadlığı bağlayıbsan, mən oxuya bilirəm, hər kəs oxuya bilir müəyyən resurslardan. Və yaxud da ki, dediyim kimi, burada əf fərmanı verilir, sanki belə bir, sanki belə bir hava yaratmaq istəyirlər ki, peşman olun prezident.
əfv verməyə. Amma prezident peşman olarmı? Olmaz. Deməli, bu ölkədə, bizim hörmətli ölkəmizdə 2, 3, 4 hakimiyyətlik var. Biri deyir, burax, biri deyir, tutun. Biri deyir, açılım eləyək, o biri deyir, yox. Biz bunu dəfələrlə burada söhbət eləmişik. O biri deyir, yox, açılım eləmiyik. Bax, o mənada, indi Azərbaycan dediyini də mən o qədər anlayıb bilmirəm. Azərbaycan orada hər halda, mətbuat şurasında ki, vrifədə mən onun içərdən içəriyə də mübarizə apardığını bilirəm mən. İndi bilmirəm, deyəcəm, sonra inciləcəklər, ya inciləcəklər. Mən həmişə deyirəm ki, Azərbaycan hakimiyyət kulvarlarında bizim mediada qalan, deyək ki, doğrudan da vicdanlı adamlardan biridir. Amma qardaş, bu, əgər bu belədirsə, o zaman nə üçün mətbuat şurasında, kirlifədə həmin bu açılımlar olmur? Niyə olmur? Niyə adamlar durub etiraz eləmir içərdəsə ki, bu mətbuat şurasıyıq da? Niyə biz yalnız qəzetlərin haradansa, hansısa siyahlara salınmasından məşğul olmalıyıq? Niyə biz Xural qəzetini, deyək ki, və ya digər 5 qəzeti, 5 resursu hökumət blokluyub? Niyə adamlar hökumətin bloklamasına etiraz eləmirlər? Bu gözəldir. Niyə demir ki, ay kişi, mən onsuz da bu xuralı oxuyuram da. Mən onsuz da bazatlı oxuyuram da. Kimin ağlından gəlir ki, Rabitə Nazirliyinə zəng eləsin ki, onları blokluyub? Və siz əslində onunla mübarizə aparılmalıdır o zaman. Bəlkə bizim də bir yanaşmamızda biraz dəyişiklik ola bilər. Amma siz medianı götürüb total şəkildə üzərində gedəndə, müstəqil medianı total şəkildə gözün çıxıya salanda, yazılı medianı tamamilə tükədəndə, indi o ayrı məsələdir, sualınız olsa danışarıq, elə bilirlər ki, yazılı medianın dönəmi bitib, kim deyir ki onu? Yazılı medianı Azərbaycanda zoran bitiriblər. Kim deyir yazılı medianın dönəmi bitib? Sosial şəbəkələr nə olsun ki, öndədir və yaxud da sosial şəbəkələr, deyək ki, medianı üstəliyib. Sosial şəbəkənin ayrı yeri var. Görürsünüz, sosial şəbəkələrdə çox önəmli xəbərlər olanda deyirlər, nə olur, bunu sayta qoy. Niyə? Çünki sayta qoyanda o ciddiyyətini qazanır. Amma sosial şəbəkənin statusunu bu an yazıb, o an silə bilirsən. Ciddi media resursu yazılı media orqanlarıdır. Siz Xuralda və ya digər qəzetlərdə və ya Azadlıq qəzetində 10 il, 15 il əvvəl yazılan baləcə bir informasiyanı da bugün axtararsınız, taparsınız. Amma siz saytlarda onu tapa bilirsinizmi? Prezident aparatının, mətbuat şurasının adamları saytlarını canlı boğazına yığıblar. Nə qədər zəng gəldi siz, sayt rəhbərisiz? Nə qədər gündə zəng gəlir ki, o yazını çıxart, bu yazını çıxart, o yazını çıxart, bu yazını çıxart. Buyurun. Mən xaricən suallara cavab verəcəm. Suallara cavab verəcəm. Təbii ki, birincisi, o KİVDF ilə bağlı dediklərinizə aydınlığı gətirib. Bəlkə də Mətbuat Şurasında mənə elə gəlir ki, KİVDF ilə ən məsafəli davranan şəxs mənəm. Siz onların qara siyahısında bilmirəm, qara siyahdayam, ax siyahdayam. Hətta bir müddət vardı ki, Vüqar Səfərli məni bu ümumi tədbirlər olmur, Noruz ərəfəsində. Çağırmırdı, bu da məni narahat edirdi. Ona görə yox ki, mən o cür tədbirlərdən ötürü ürəyim gedir, mütləq işləyir. Yox, sadəcə qıraqdan pis görünürdü, yaxşı görünmürdü. Çünki Mətbuat Şurasının bütün üzvləri dəvət olunur, Azərəsinə dəvət olunur. Kənarda tutur, bu bir. İkincisi, KİVDF qurulanda ilk dəfə, cəmi bircə dəfə məni ora müəssislər heyətinə üzv eləmişdilər bu yazı müsabiqəsində. Mən də həmişə olduğu kimi obyektiv qiymətimi vermişdim. Ondan sonra məni heç vaxt müəssislərə üzv eləmirlər. Yəni, obyektiv olduğunuzu. Üçüncü bir tərəfdən, mənim şəxsən Vüqar Səfərli ilə heç bir problemim yoxdur. Yəni, həqiqətən də yoxdur. Yəni. Mən sadəcə olaraq, bilirsiniz, o quruma heç bir formada dəxli olmayan adamam. Ona görə də KİVDF ilə bağlı dediklərinizi qoyuram bir kənara. Yəni, cavab verəcək adam mən deyiləm. Mətbuat Şurası ilə bağlı olanları deyə bilərəm. Mətbuat Şurası əslində qalanda həddən artıq təmkinli davranan bir qurumdur. Niyə? Siz bizim iclaslarda, daxildə öz iclaslarımızda, yəni qapalı iclaslarımızda olsanız, görəcəksiniz ki, orada necə dinamik bir diskussiya gedir. Sizin qaldırdığınız məsələlər orada əslində müzakirə olunur. Mənim özüm də dəfələrlə bu cür məsələləri qoymuşam, başqa bizim dostlarımız da qoyurlar. Yəni, adbağın demək istəmirəm, çünki kimisə onu daram, inciyərlər məndən. Yəni, orada elə bir dostyana atmosfer var ki, biz hər şeyi müzakirə edə bilirik. Hökumətə təkliflər verməyə gəlincə, yaxud da ki, konkret prezident administrasiyasına, əlbəttə ki, bizim əlaqələndirici şəxsimiz Mətbuat Şurasının sədri Əflatun Amaşovdur.
Yəni, tutaq ki, o durduğu yerdə Azərəsrət gedib hökumətə hansısa bir təklif verə bilməz. Bu doğru deyil, etik deyil yəni. Niyə? Mətbuat Şurasının adından veriləcək təklifləri hökumətə daşıyacaq adam bəlli ki, qurumun rəhbəridir. Yəni, o da əlbəttə ki, daşıyır o təklifləri ora, nəticələr haqqında bizə də məlumat verir. Elə məsələlər var ki, həll edilməsi mümkündür, eləsi var, həll edilməsi mümkün deyil, səbəblər haqqında da danışırıq bəzən, olur. Amma mən özüm istənilən situasiyada, yəni bunu məni yaxşı tanıyan adamlar hamı bilir. İstər müxalifətçi olun, istər iqtidarçı olun, istər jurnalist olun, qeydə rəhbər olun, fərq eləmir. İstənilən situasiyada mən müstəqil mövqeyimi qoruyuram. Yəni, mənim bugün attığım hər bir addım, dilimdən çıxan hər bir söz bu mənim mövqeyimdir, şəxsi mövqeyimdir. Əgər mənə, tutaq ki, hansısa bir mövqe xoş gəlməsə, mən o mövqeyi dilə gətirmirəm. Yaxud hansısa bir addım xoş gəlməsə, mən o addımı atmıram. Və mənə bugünə kimi də heç kim təkid eləməyib ki, sən bunu etməlisən, bunu yazmalısan, bunu danışmalısan. Ona görə də, bayaq burada biz burada söhbətimizin əvvəlində, yəni verilişdən qabaq danışdıq, ona görə də, həm müxalifət cəhəsindən, həm hakimiyyət cəhəsindən üstümə gələnlərin sayı hər keçən gün artır. Niyə artır? Adamlar deyir ki, ram edək bu. Ram niyə edirsən ki, mənə? Mən məyər dövlətin ziyanına bir şey danışıram? Yox. Müxalifəti tənqid edirəm, tamam. Müxalifət də gəlsin, məni tənqid eləsin. Yəni, argumentli tənqid eləsin. Daha o söyüş çətəsinə bir düyməyə basıb tapşırıq verməsinlər ki, bunu söyməklə məşğul olun. Yəni, bilirsiniz, Əvəz bəy, hökuməti tənqid etmək üçün həmişə səbəblər var, olacaqlar. Bu günləri siz olun hakimiyyətdə. Minlərlə səbəb tapılacaq ki, sizi tənqid edək. Amma problem ondadır ki, bu tənqid edənlər tənqidlə təhqirin arasındakı məsafəni müəyyənləşdirə bilmirlər. Problem də ondadır ki, bundan cəmiyyət ziyan çəkir. Hamımız, siz də, mən də, nə bilim, neytrallar da, tərəf tutanlar da. Niyə? Ona görə ki, mənim kimi adamlar istəyirik ki, bir diyaloq mühiti formalaşsın. Ta ki, Əvəz Zeynallı gəlsin administrasiyanın bir nümayəndəsi ilə oturub qarşı-qarşıya, sual versin ki, mənim saytım niyə blaklanır? Misal üçün. Ha, o da ona izah eləsin. Bu mühiti biz formalaşdırmaq üçün əlimizdən gələni edirik. Amma üçüncü bir qüvvə var ki, bunlar narahatdırlar. Ki, Əvəz Zeynallı birdən administrasiyada kimdənsə gedib danışa bilər. Qoymayaq bunu danışmağa. Niyə? Qalsın bu tərəfdə radikallaşsın, bizim işimizə yarasın. Bilirsiniz, bax, Əvəz bəy, sizinlə mənim ortaq bölgeyim, ortaq nöqtəm orada birləşir ki, biz o üçüncüləri bərtərəf eləməliyik. Ki, normal münasibətlər və müzakirələr sisteminə əngəl törətməsin. Mənim sualım açıq qaldı mənə. Yəni, Azərbaycanda cəmiyyətin informasiya yükünü daşıyacaq media qurumu yoxdur. Yox, siz niyə belə düşünürsünüz zaten? Baxın, ən populyar saytların 50-60 min girişi var. Mən rayonlara da gedirəm, cəmiyyət içində oluram, şükür Allah, indi sosial mediadan yəqin izləyirsiniz, sadə insanlarla təmasım çox olur. Birincisi, televiziya kanalları, bəzən adamlar üçün deyir, heç kim televiziyaya baxırlar, əməlli başlı baxırlar. Yəni, mən insanların içində olam. Şəxsən özümün də çıxışlarım olur televiziya kanallarında, məsələn, gedirəm, görürəm bir rayon yer. Hətta heç vaxt getmədiyim bir rayon olur, ilk dəfə gedirəm. Adamlar yaxınlaşır, deyir ki, məlum, biz filan çıxışımıza baxdıq. Yəni, internet televiziyalarda görürüz. Yox, yox, yox. Efirdən. Az TV-də, İctimai televiziyada, Xəzər TV-də və ondan savayı internet televiziyalarda da, əlbəttə, mən çıxış edirəm. Mən heç kimi rədd eləmirəm. Məndə inkarçılıq yoxdur. Məni sabahları ən belə o mənə qarşı qəddar mövqədə olan adam desə ki, gəl efirə çıxaq birlikdə, mən çıxacaq. Mənim problemim yoxdur. Yəni, mən o şeyə inanıram ki, insanlarla danışaraq anlaşmaq olar. Sadəcə olaraq, sözümün canı o, siz deyirsiniz ki, informasiya yükünü daşıyan var. Sadəcə, hərənin bu saat öz çevrəsi formalaşır. Ən təhlükəli tendensiyadır. Çevrələr formalaşır. Bunun biri böyükdür, biri kiçikdir. Amma ümumi ölkədə informasiya yükünü daşıyan kütləvi informasiya vasitələri var. Siz deyirsiniz, tutaq televiziya kanallarımızı götürək, baxılır. Böyük hesabdan təbiidir bu televiziya, efirdəki televiziyalardan söhbət gedir. İkinci bir tərəfdən də qəzetlərdən əgər söhbət gedirsə, əlbəttə ki, qəzetlərin zamanının keçib-keçməməsi mübahisə mövzusu ola bilər. Amma şəxsən mənim qənaətim budur. Mən qəzet oxumağa həvəsli adamam. Amma
Siz məndən soruşun, axırıncı dəfə dəziyyət açan almış. Almamışam. Niyə almıram? Ona görə almıram ki, Əvəz bəy, Yaponiyada, Amerika Birləşmiş Ştatlarında qəzetlər yeni şəraitə uyğunlaşıblar. Necə uyğunlaşıblar? Tutaq ki, gündəlik xəbərlər filan hızbəkan bu zamanı keçib də. Yəni, mən o xəbəri anında sosial mediyadan ala bilirəmsə, internet, televiziyadan, radiodan ala bilirəmsə, təbii ki, mən oturub sabah səhər çıxacaq qəzeti gözləyən deyiləm və gedib ona pul verib alan deyiləm. Orijinal materiallar, xüsusən də analizlər, araşdırmalar, yəni belə şeylərlə dolu olan bir qəzetin yeri görülür. Bu günləri cəmiyyətdə tutaq ki, 50 min, 100 min tirajdan çıxan qəzetin yeri görülür. Amma bunun yoxluğunu hökumətin ayağına yazmıram. Niyə yazmıram? Ona görə yazmıram ki, sadəcə olaraq siz xatırlarsınız, yaxud da bizə baxan kimlərsə xatırlayacaq, mən ən azı 20 il bundan öncə bugünkü durumun anonsunu vermişim. 99-cu ildə Kanadada məktəb oxuyurdum, İnsan Haqları Məktəbi. Orada bir həftəlik kurs keçmişəm internet saytlarının qurulması ilə bağlı. Qayıdan kimi də Azadlıq qəzetində işləyirdim onda. Azadlıq qəzetindəcə təklif elədim ki, köklənin, yeni mediyaya köklənin. Onlar da qulaq asmadılar, bu günləri Azadlıq haradadır. Nəysə, sözüm ondadır ki, mənə görə bugün informasiya körlüğü çəkilirik, alternativlər boldur, sadəcə seçim problemimiz var, yəni ki, vətəndaş, oxucu, istifadəçi ona lazım olanı normal bir şəkildə seçməkdə çətinlik çəkir. İndi, əlavə edəm. Mən Azər bəyin dediklərinlə müəyyən dərəcədə razıyam və təşəkkür edirəm ki, bizim interneti keçməyimizdə Azər bəyin rolu çox olur. Azər Əsrətdən. Xuralan internet, Xuralan internet saytını Azər Əsrət pulsuz açıb. İndi bilmirəm, buna görə onu ayağından sazaqlar, yoxsa yox. Tək o deyil ki, Əvəz bəy. Yəni, Azərbaycan mediasında doğrudan, bax, mən yer gəlmişəm, hər zaman deyirəm Azər bəy. Bax, Azər Həsrətdir, Rəşad Məciddir, çox təəccüblü gələr Zülqar Rəhimzadədir, laf təəccüblü gələr Müşir Qərəskərlidir. Bunlar o qədər gözəl adamlar idi ki, bunun hamısı. Bu bir media, elə gözəl media mühiti var idi ki, amma birdən ki, o adamın başına müəyyən qovvalar gəlir, bunlar o hökumətin o çarxına düşəndə siz bunları görəsiniz. Amma siz bunu onda görəsiniz. Deməli, dediyim nədir? O bayaq yazılı medianın vacibliyindən danışırıq. Azər bəy deyir ki, yaxşı bir qəzetin, araşdırma, analiz qəzetinin 50 min bu ölkədə yeri var. Bu ölkədə 100 min tirajlıq qəzetin yeri var. 150 min tirajlıq qəzetin yeri var. Amma indi Azər bəyin həvəslə və təbii olaraq müdafiə elədiyi hökumətin sayəsində o mətbuat bazarları bağlandı. Medianı nə elədilər öncə? Öncə redaktorları aldılar. Öncə redaktorlar yazmağa başlamadı, bax, yazmadı. Azər deyir, Azər bəy. Deyir ki, 20 il əvvəl mən bundan olsun vermişdim. 120 il əvvəl Azər Həsrət bir cəngavər idi. Azər Həsrətin səsi gələndə yer göy dağılırdı. Yadımızda da var indi onların bəziləri. O vuruşun, biz onda bir cəhbədəydik, bir səngərdəydik, biz vuruşurduq. Biz deyirdik ki, bizi bugünə salacaqlar, qəzetləri bağlayacaqlar, bizim hamımızı sındıracaqlar, sıradan çıxaracaqlar. Biz bunu deyirdik. Təsəvvür edin ki, 20 bundan əvvəl bir 10 nəfər, 15 nəfərin adını çəkək də, çəkmək olar. Kimlər köşə yazırdı? Rauf Arifoğlu, qan damırdı köşələrindən. Qənimət Zahid, Azər, Həsrət, Rəşad Məcrinin özü, 75 min tirajı var idi 525-ci qəzetin. Elə yazarlar var idi ki, o zaman bizim iş dəstək həttimiz görünmürdü. Niyə görünmürdü? Çünki o qədər müstəqil və nəhək yazarlar, Vahəddin Həziyevin analizləri hökuməti titrədirdi. İndi bu yazarların heç biri yoxdur. Heç biri yazmır. Bir qədər ki, oxucu məkanı haradan hara gəlməlidir və necə gəlməlidir? Və oxucu məkanı gələcəklər və bunu da kim elədi? Bunu əvvəlcə 1998-ci ildən başlayaraq bizim hörmətli hökumətimiz əvvəlcə qəzetləri almağa başladı. Ondan sonra dəyənək siyasətindən keçildi para siyasətindən. Ondan sonra baş redaktorlara bir-bir yazma deyildi. Əşi, sən yazma da, pulunu verək, paranı verək, yazma. Yavaş-yavaş baş redaktorlar başladı yazmamağa. Ondan sonra, məsələn, mən 2011-ci ildə həbs olunanda, məsələn, bir başqa Azər Həsrət var idi, yeri göyü inlədən. Mən 2014-cü ildə həbsdən çıxanda bütün Azərbaycanı və medianı dəyişən gördüm. Azəri də tamam dəyişən gördüm. Buradadır deyə deyiləm, dostumdur deyə deyiləm. Və mən çox istəyərdim ki, həqiqətən, açılım demirlər, onu mən bir neçə dəfə deymişəm.
Hər yerdə demişəm. Hətta o vaxtı nazirlər qoyanda sizdən də burada da biz onu müzakirə elədik ki, yeni nazirlərə münasibət edmək ki, bunlar media tanımır, bunlar media bilmir, media oxumur. Bu nə nazir olacaq? Görünür ki də deyil. Görünür ki də olmur. Amma mən o zaman da deyirəm. Dedim məsələ Zahid Oruç, məsələ Qənirə Paşayev. Mənim münasibətimin yaxşı olub pis olmağından asılı olmayaraq və söhbət məndən gedir. Azər həsrəti Zahid Oruca heç indi qəbuluna düşmək mümkündür. Zahid Oruca heç media müsahibə də verir, məsələn. Amma mən dedim ki, Zahid Oruca anlayaram vəzifəyə qoysa, Qənirə Paşayevanı anlayaram, Azər həsrəti anlayaram. Açılım eləmirsən, qardaş, demirəm ayı vəzifəyə qoysa. Qoy Azər həsrət. Azər həsrət mətbuat şurasının başında olsa, Kirdifənin başında olsa, dəyişməlidir. Dəyişməsə mümkün deyil, özləri bilirlər. Ha, onda tamam başqa cür bir dinamizm olacaq. Ha, onda o adam danışacaq, mən də o adamla danışacaq. Konkret burada deyib şey eləmək istəmirəm. Amma həmin Azər həsrətin dediyi məsələdir. Bu ölkədə hamı bir-birindən danışmayınca, bu ölkədə hamı bir-birindən oturmayınca. Baxın, o günü bir misal, mən bir nümunə deyim. Dostlardan bir məzən gələrdi, dəhşət içində dedi ki, Aprel şəhidinin evini Şərbəli İsfəndiyar deyilən bir adam alıb əlinə. Nə eləyək? Adam dəli olmuş. Nə eləyək? Ay, sən nə deyib? Dedim, ola, nə eləyə bilərik? Nə əlimizdən gələr? Yazaq, çizək, status yazaq. İndi nə gücümüz var ki bizim? İki saatdan sonra həmin adam zəng gələr ki, xanım ev verir. Həmin o adamlara. İndi, dostlar, bax, həmin açılım, həmin dəyişim olacaqsa, bu ölkənin hər şeyi dəyişəcək. Bloklar qaldırılacaq, heç bir qəzetlər sönür, kişi, qəzetlər sönür, agentliklər bağlanır. Mən indi sözü belə dağıtmayayım, amma APA bağlandı, başqa da açıldı. Başlı başına günlərlə müzakirə olunacaq məsələdir. Nə var ki, bunlar? Heç kim müzakirə eləmədi. Sanki heç bir şey yoxdur. Yox, Əvəz bəy, üzr istəyirəm, Müsaadə xanımdan da soruşa bilərsiniz. Hətta onu da bəzi adamlar mənim ayağıma yazdılar bəzi məsələləri orada. APA-nın bağlanması ilə bağlı konkret mənim mövqeyim oldu. Facebookda status yazdım, onunla qalmadım, ardınca bir məqalə yazdım. Mən fərdlərə gəmirəm bunu. Sözü nəyə, başqa şeyə gətirirəm sözü. Məqalə də yazdım ki, APA-nın bağlanması yanlış bir şeydir, yəni həqiqətən də ciddi yanlış idi. Zaman keçdi, o yanlışı anladılar yəqin ki, yeni adda da olsa fəaliyyətinə izin verildi. Amma bilirsiniz, qəribə və təhlükəli və təəssüf edici nə baş verdi onda. Mən yazdım ki, APA-nın bağlanmasına, təbii ki, etirazımı nəzakətli bir şey. Dostların qınıyardı səni ki, sən deyə dostlarım yox, mənim məsələ ondadır ki, dostlarım qınamadı. Bu günləri bu Dövlət Təhlükəsizlik Xidmətinin həbs elədiyi İkram Rəhimovdu da adı olan, Rafiqovlu. Deməli, o götürdü məqalə yazdı ki, Azər əsrəti buna görə danladı, Əli Həsənov danlayıb ki, yəni niyə APA-nı müdafiə eləmsən? Və yazdı ki, APA-nı Əli Həsənov bağlatdırıb. Halbuki, Əli Həsənov bəlkə də hamımızdan çox maraqlıydı ki, APA kimi bir agentlik fəaliyyətini davam etdirsin. Mən də götürüb dübarədən bir yazı yazdım orada. Məcbur yazdım ki, birincisi məni heç kim danlamayıb. Ümumiyyətlə, bu vaxta kimi heç bir hökumət adamı məni çağırıb demir ki, sən bunu niyə danışdın, niyə yazdın? Çünki mən özüm-özümə o şəraiti yaratmıram. Yəni, adamlara münasibətimi, istənilən adamla münasibətimi elə bir məsafədə saxlayıram ki, adamlar məni danlamasın, yaxud mənim üstümə gəlməsinlər ki, sən bunu niyə elədin, belə elədin və s. Məsləhətləşmək əlbəttə olar, müzakirə əlbəttə olar, amma yox, sən biz nə çalsaq onu oynayacaqsan, elə bir şey yoxdur. Sözü ona gətirir, mən məcbur olub bir yazı da yazdım ki, APA-ya görə danlandın mı, başlığını da belə qoymuşum. Siz bayaq deyirsiniz ki, mən həbsə düşəndə hayqıran bir Azər əsrət var idi, yəni səsi gür-gür-gürləyən, çıxanda başqa şey gördüm. Məsələ ondadır ki, Əvəz bəy, mən indi də gür-gür-gürləyəm. İndi də siz, əgər siz yaxud başqa tamaşaçılar yaxından izləsələr, mənim azərəsrət.com saytımı açın. Bugünlərdə bir mübahisə gelirdi bir yerdə, bir nəfərə dedim, filan nazir haqqında niyə yazmamsan, filanı. Deyirəm ki, ay qardaş, azərəsrət.com, ora gir, axtarışa, yaz Ziya Məmmədov, yaz Kəmaləddin Eydərov, yaz Rüfət Aslanlı, gör qarşında nə çıxır, sonra danışaq. Mən biz nəyə deyirəm? Mən məsələni ona görə deyirəm, şəxsə indirgəmirəm. Çünki mən APA-nı hər zaman müdafiə elədim. Müsahilə Mahir qızına görə və
deyək ki, digər faktorlara görə yox. Mənim üçün çox maraqlıdır. Ölkədə bir böyük holdingi necə bir anda bağlamaq olar? Böyle keyfi bir şey var. Bağlamaq Əvəz bəy, indi biz bax, nə Müsahilə xanımın yerinə, nə də bir başqasının yerinə danışaq. Müsahilə xanımın açıqlaması yadınızdadır ki, mən özüm bağladım. Sonra da bir açıqlaması. Səbəb nə idi, niyə bağladı, kimsə təzviq etdi. Biz bunu bilmirik. Hətta. Bilmədiyimizə görə. Dediniz, yaxşı yadıma düşdü. Mən getdim, ərizə verdim, şirkətimi bağladım deyən adam, 2 aydan sonra gelib ərizə verib yeni şirkət açmaz. Yəni, burada da ziddiyyətlər var. Sonra Müsahilə xanım bir yazı yazmışdı. Orada Kəmaləddin Heydarov məsələsi var idi, filan var idi, digər məsələlər var idi. Mən deməyim o deyil. Deməyim o deyil. Əvvəl Zeynalı niyə həbs olundu? Xurala niyə blok qoyuldu? Bu ölkə mediası bunu danışmalıdır, qadağasız danışmalıdır. Və Mətbuat Şurası mənim yadımdadır. İndi deyirlər, amma mən o vaxtı onda həbsdən əvvəl mən danışıram. Mən dəfələrlə Mətbuat Şurasına məsələ təkliflər göndərmişdim ki, həftəlik qəzetlərin məsələsini gündəliyə çıxardım, tartışım məsələ, biz tartışaq. Hətta onlar bizim o vaxt təkliflərimizi filan da qəbul eləməmişdilər. Dediyim nədir? Sözümün canı odur ki, burada danışığımızın da məsələsi odur ki, ölkədə bir hava dəyişir. Fərqli bir küləklər hiss edirik, fərqli havalar hiss edirik. O havanı axıra qədər aparmaq lazımdır. O da, çirkiləndirən qüvvələr var. O da hardan başlayır? O bayaq dediniz, bayaq dediniz ki, biz görüşərik, amma üçüncü qüvvə var. Qardaş, üçüncü qüvvəni də tapmaq, ortaya çıxartmaq, bu hökumətin işidir, bu hökumətin qurumları var. Bu hökumət, dövlət baba olmalıdır, baba. Baba hamıya şəfqətli olmalıdır. Əvvəl Zeynalıya 4 dənə şillə vurub, Azər Həsədə 4 dənə verəndə baba olmur adam. Aman, aman, ev demə, ki, indi mənə onu təsdiq etməkdən yorulmuşam sənin. Sən ev vermiyik. Sizin də bu fikrinizi indi kimsə kəsəcək, videodan çıxarım deyəcək. İndi baxın, yox, söhbət indi ondan gedir. Bu hökumətin yeri gəldi deyirəm. Arkadaş, elə başı doktorlar var ki, katibələrinə də ev verdirir. Özlə, 3+1 ha, 3+1 lüks nömrələr. Görünür o kağıtlı neçə daha var. İlin, neçə ilin Azər Əsləti, mən belə bir təəccüblənərsiniz, Azər doğrudan mən dostumdur. Biz hansı düşərgə doğrusu olsun, öz Azər ədaləti deyə biləcəyi qədər deyə adamdır. Yəni, hər şeyindən razılaşmıram ki, media klubunun üstünə gəldi, yerli yersiz, nə mənası var idi. Amma... Keçmiş olsun, yəni siz də tükəndiniz zaten. Amma yox, tükənmədi, amma... Yəni, mən proqnoz vermişim, gitəcəksiniz. Bizim tükənməyimizə əslində dost sevinməməlidir. Mən sevinmirəm, sadəcə sizin başlanğıcınız uğursuz idi, ona görə də tükənməliyik. Biz yenidən Allah qoysa daha yeni yapılanmalara gedəcəyik, gedə bilərik, gedilməlidir. Bizim dediyimiz nədir? Mən dediyim odur ki, bunu sən məndən burada razılaşmasan da, bəlkə içində razılaşarsan ki, bu media düzəni düzən deyil. Bu media düzəni ədalətli deyil. Bax, Əvəz bəy, mən şəxsən. İstənilən cəbhədə olmasının asılı olmayaraq, alternativlərin bolluğunun tərəfdarıyam. Niyə? Ona görə ki, siyasətdə də, mediada da, QT sektorunda da, la, belə biznesdə də alternativ və sağlam rəqabət nə qədər çox olarsa, bu istənilən ölkənin xeyrinədir, istənilən xalqın xeyrinədir. Ona görə də siz bir sağlam alternativ ortaya qoysanız, mən də gələcəm, sizin tədbirlərdə də iştirak edəcəm. Lazım olsa çıxış da edəcəm. Yəni, mən elə şeylərdən qaçaq edəcəm. Mən onu deyin görüm. QDF sizə o qadağanı qaldırdı yoxsa yox? Yox, qadağanın bir şey yoxdur. Tədbirlərə çağırır, tədbir çağırır. Amma bayaq, sözüm, üzr istəyirəm, mən aparıcının da vaxtını əslində istismar edirik. Mən üzr istəyirəm, bayaq o sözümün biri də yarımcıq qaldı. Əslində çox şey var deyiləcək. O hayqırma azad məsələsi. Bilirsiniz nədəndir? Mən bu saat əslində qalanda Azərbaycanın bir çox məsələlərdə, xüsusən də xaricdə səsi olmağa çalışıram. Yəni, həqiqətən, indi ki, çıxışlarımı yəqin videolarını görürsünüz, ATƏT kimi, UNESCO kimi, Avropa Şurası kimi təşkilatların kifayət qədər yüksək səviyyəli tədbirlərini. Orada mən gedirəm, əlbəttə ki, ölkədə insan haqları və s. problemləri var, bunu heç kim dana bilməz. Danan adam sadəcə olaraq, nə deyim, yəni özünə baxmaq. Danan adam, danan. Gəl, elə ifadə işlətməyək, biraz uyğun olmaz bizim üçün. Yəni, sözümün canı nədir? O tribunalardan hayqırıram da, üstümə gələnlər də var, erməniləri də, erməni kimləri də və s. Sadəcə problem ondadır ki, biz zamanla haradasa yeni şəraitə uyğunlaşmalıyıq. Niyə? Tutaq ki, siz 90-cı illərin Azər Əsrətini bu saat tələb eləməkdə haqlı deyilsiniz. Yaxud da ki, Elmar Hüseynov öldürüləndə yeri göyü dağıdan Azər Əsrəti bu saat tələb edə bilməzsiniz.
Niyə tələb eləyə bilmirəm? Qisas alındı mı? Yox, baxın. Qanı, qanını aldıq mı? Qan yerdə qalıb, qisas alınmayıb. Cinayətkarları tapdıq mı? Yaxud cinayətkarları tapılmayıb, sifariş verən, öldürən tapılmayıb. Təbiidir ki, bu gündə, 2005-ci ildə olduğu kimi, mən Azər Əsqər, Elman Hüseynovun qətlini sifariş verən, mən onu qətl edən hər kimdirsə, o adamın və ya adamların tapılıb cəzalandırılmasını tələb edirəm. Bu, başqa cür ola bilməz. Bu, bəzən internetdə yayılara yazdılar ki, mövqeyin dəyişdi. Nə mövqe dəyişməsi? Harada dəyişmə? Sadəcə olaraq, bir var, gecə sənin əmkarlı evinin qapısında öldürürlər. Səhər sən yığışırsan beynəlxalq mətbuat mərkəzində bir toplantıya. Orada o emosiyanın altında çıxış edirsən. Bir də var, aradan bu qədər 14 il müddət keçir. Biz oturmuşuq, görsən, sakit-sakit oturmuşuq masa arxasında da. Təbii ki, mən burada o emosiyanı səhirləyəm bəl. Yəni, əsas mahiyyətdir. Əsas olur ki, mən o Elmar Hüseynova, Hüseynova qətlə yetirənlərə haqq qazandırmamışam, qazandıra da bilmərəm. İndiki vəziyyətdən danışaq. Əslində, Ramiz Rövşənin o şeiri tam bura düşür, ha? Dedi, aradan nə qədər il keçib görən, tanıya bilmədim məni bağışdı. Bax, o məsələ həm də bura gəlir. Yox, yəni siz dəyişiklik hiss elədiniz mi mənim övqeyimdə? Elmar Hüseyin ona bağlı. Yox, dediyinizdə yox. Mən bunu hər yerdə, üzr istəyirəm, mən bunu ATƏT-in tədbirində demişim. Mən bunu UNESCO-nun tədbirində demişim. Amma siz bunu prezidentlə görüşdə də deyə bilərdiniz. Prezidentlə görüşün özünün qayda qanunu var. Mən məsələn, üzr istəyirəm, siz aparırsınız, bəli. Üzür istəyirəm, prezidentlə görüşün qayda qanunu var. Gedirsən, masa arxasında oturursan, vaxt... Deyirlər danışma. Yox, danışma söhbəti yoxdur orada. Sadəcə olaraq, vaxt məhdudiyyəti olur, biz də gedirik 20 nəfər adam otururuq. Təbii ki, ərəmiz 10 dəqiqə çıxış eləsə, prezident ölkənin idarə etməsini buraxın, bizlə mi məşğul olmasın? Mən bu məsələri üzüm müddəti... Qoy, aparışıya da söz verək. Müzakirə edəmişsiniz. Konkret suallar ətrafına müzakirə yaparaq. Bu günlərdə mənim bu yan görüş oldu. İlham Əliyevlə Ermənistan baş naziri Paşinyan arasında və bu məsələ görüşlə bağlı Enilov Fətullayev, hökumət yönlü böyük bir saytın rəhbəri etiraz edən bir status yazdı. Və bildirdi ki, necə olur ki, Azərbaycanda ancaq Azərtaj gedir, ASTV gedir, ancaq Ermənistandan o jurnalist olursa gedir. Gəl belə deyək, əvvəz bəy, mənə üzr istəyirəm. Bu problem nədən qaynaqlı? Niyə biz Qarabağlı, danışıqlarla bağlı xəbərlər Ermənistan medyası? Bundan ibarətdir. Heydər Əliyevi xatırlayırsınız, harasa gedəndə biz təyyarə jurnalistliyi gedirik. Heydər Əliyev ətrafında aparırdı, ona görə də həmin jurnalistlərin bu günləri çox gözəl xatirələri var. Tarixə şahidlik ediblər, yəni fürsət olub ondan danışıblar, müsahibələr alıblar, ayrı-ayrı xatirələrin danışıb, çox maraqlı şeylər danışıb yeri gəlmişkən o jurnalistlərə. İndi format biraz dəyişib, mən düşünürəm ki, bunun üzərində hökumətin düşünməsi lazımdır. Niyə? Ona görə ki, Eynullah Fətullayev indi belə dostluğumuz zad olmasa da... Çox haqlı iradır. Amma haqlıdır. Niyə haqlıdır? Ona görə ki, niyə Azərbaycan mətbuatı o cür yüksək səviyyəli görüşün xəbərini Ermənistan mətbuatından stat verməlidir, olaraq verməlidir. Verməməlidir. Əksinə, mən düşünürəm ki, prezidentin ətrafında bir 10 nəfərlik, 15 nəfərlik bir jurnalist korpusu formalaşdırma lazımdır. Yəni, Azərtajda olsun, təbii ki, yəni üzdə olan, öndə gedən mediyadan və adamlar gedib gəlməlidirlər onunla bir yerdə. Bu lazımdır. İndiki zamanda xüsusən lazımdır. Niyə lazımdır? Ona görə ki, mən o beynəlxalq tədbirlərdə iştirak edəndə bunun gücünü görmüşəm. Xüsusən də sosial mediyadan istifadə bizim xeyrimizədir. Yəni, siz təsəvvür edin ki, Paşinyanın orada köməkçisi, yaxud əvvəl Sarkisyanın tutanki köməkçisi, yaxud mətbuat xidməti filan bir dənə tweet atırdı, gündəmi zəhv edirdi. Biz də ağzımızı açıb gözləyirdik ki, bizə xəbər nə vaxt gələcək? Məcbur olun, nə edirik? Ermənilərin xəbərini yayırdı. Bu, bizim ziyanımıza. Yəni, mən bu məsələdə mövqeyimiz... Bu, ən önəmli və ən yararlı məsələlərdən biridir. Deməli, mən demirəm ki, Qarabağla bağlı danışıqlar pərdə arxasında gedir, ki elədir. Və istəmirlər ki, Azərbaycan jurnalistlərinin gözünün qabağında nələrsə olsun. Bunu da bir tərəfə qoyuram, çünki bizim fikrimiz odur. Yəni, Qarabağ komitəsində də mən həm də varam. Qarabağ siyasəti ölkənin odur. Amma ölkə prezidentinə gəlincə, o ayrıca bir kültürdür, o ayrıca bir çox nəhəng bir təbliğat vasitəsidir. Ölkənin tanınmış adamlarına, Erdoğan da eləyir, digər ölkə rəhbərləri də eləyir, Trump da eləyir və müxalifəti də, ən sərt danışanları da yığırlar bir təyyarəyə. Gəlir prezident, onlarla söhbət eləyir,
Bəzən orada zaman olanda fikir alış-verişində bulunur. Prezidentlə razılaşmayanlar olur. Qardaş, prezidentlə hər an razılaşsan olur Azərbaycan. Razılaşmasan, razılaşmayan da adam fikir deyir, o fikri dinləyirlər. Anlatabildim mi? Və ən sərt və ən radikalından, yoxsa 100 dənə adamı yığ bir dənə böyük Boeingə, onlar orada İlham Əliyev görsünlər, bayaq da dedi, heç kimdə heç də danışmasın ki, cənab prezidentin vaxtını almayaq, bu olmadı ki. Əgər bu ölkədə, o dediyimiz də o məsələlərin içində, mən Eynullah ilə o məndə tam razıyam, münasibətim Eynullah'a necə olmağından Eynullah bəyə, necə olmağından asıl olmayaraq, Eynullah ölkənin tanınmış yazarlarından biridir, münasibəti nə olursa olsun. Və Eynullah da söz deyən adamdır. Yəni, Eynullah, Fətullayevi buraxsan, orada söz deyən adamlardan biridir. Yəni, sonra deməyəcək ki, biz elə format oydu, onu deyə bilmədim, onu deməyəcək. Eynullah söz deyən adamlardan biridir, o mütləq olmalıdır. Prezidentlə, medianın əlaqələri mütləq olmalıdır. Mən bir tələbəydim, bir neçə dəfə yazmışam bu haqda. Mən Türkiyədə Turqut Özal'la görüşdüm. Süleyman Dəmirəllə 70 milyonluq ölkənin rəhbərindən protokol görüş aldım və müsahibə aldım. Əlindən öpmədim. Dedim, çəkingənsiniz. Yavrum dedi, nə demək? Türkiyədə də bilirsiniz, çəkingən sözü biraz qorxaqlı mənasını verir. Dedim, işte öyle diyorlar, üstümə gəldi. Dedim, kim diyor, nasıl diyor? Yəni, Dəmirəllə. Mən Rauf Denktaşın qunağı oldum. Getdim Rauf Denktaşla böyük bir müsahibə götürdüm. Dərviş Eroğlu'nla görüşdüm. Sonra da başnazir oldu. Mən o Erdal İnönüdür, filandır, genel kurmay başkanlardır, onu demirəm. Azərbaycanda Əbülfəz Yekibəylə prezidentinlə müsahibə aldım. Qayaz Mütəllibov bu yaxınlarda zəng elədi, Qaynar Qazanda geniş bir müsahibə aldı. Yəni, dediyim bilirsiniz nədir? Ölkəni o həddə, o hala gətiriblər ki, indi biz mətbuat şurasının siyahlarınla məşğuluq ki, sən Allah orada elə şey eləmir ki, ayıb da ki, bir-birimizə hörmət edib, bir-birimizin adımız siyah nədir, filan nədir, reket siyahısı nədir, buhardan gəldi. Mətbuat şurası belə şeylərlə məşğul olmamalıdır. Türkiyənin basın konseyi var. Basın konseyinin işi o deyil. Basın konseyinin, mətbuat şurasının işi medianın, bax belə atom buzluğan gəmisi kimi yönünü açmaqdır. Yönünü açmaqdır, problem olanı barışdırmaqdır, jurnalisti biraz dəstəkləməkdir, bütün formalardır. Bax, hörmətli prezidentlə də, Azərbaycan, mən dəfələrlə müraciət eləmişəm Qaynar Qazan üçün, 3 dəfə, 4 dəfə, 5 dəfə inadına yenə də eləyirəm. Bilirsiniz, biz o gəldiyimiz söhbətə gəldik, danışan bir Azərbaycan qurmayınca və biz bütün müstəvilərdə rahat müzakirə eləyən bir Azərbaycan qurmayınca o məsələlərdə o problemlər davam edəcək. Ona görə də prezidentin xarici ölkələrə səfərləri mütləq tanınan, bilinən, deyək ki, strateji düşünə bilən, tənqidi düşünə bilən, fərqli baxa bilən qələmlərin hamısı onun yanında olmalıdır. Onun yanında olmalıdır. Hətta bu müzakirələrdə qatılmalıdır. Siz bilirsiniz, təyyarələrdə sırf o məsafələrdə nə qədər önəmli söhbətlər olur. Necə önəmli söhbətlər olur? Elmar Məmmədiyarovun erməni jurnalistlərinin söhbəti. Vacib söhbəti. Gedirlər orada ermənilər jurnalistlər 50 dənə informasiyanın mənbəyindən götürürlər, Azərbaycan demiş. Biz də gördüyümüz tikir, Aydar Lukaşenko belə dedi. Teypatresən kitab yazdı, o kitabda belə dedi. Bir maraqlı məqam da var ki, məsələn, aprel döyüşləri olub, 2014-dəki cəbhədə atəşkəs pozuldu. Bu xeyli məhəbbəli həssas dönəmlər olur və Azərbaycan mediası təqib müdafiə nazirliyi qərar veriblər, cəhbəylə bağlı xəbərlər vermir. Mən başa düşdüm sizin yəni, suatınızı. Biz, məsələn, mən bir oxucu kimi gedib Ermənistan mediasına. Deməli, mən o deyir, içim özümü yandırır, çölüm öz gəlir. Bəzən də yəni, biz niyə Erməni mediasından xəbərləri oxumalıyıq? Bu problemi necə aradan qaldırmalıyıq? Bu problem nədədir? Problem ondadır ki, ki mən Mətbuat Şurasının üzvüyəm. Yox, indi məsualı hər ikimizdədir. Yəni, üstəlik də, yəni mənim mediaya çıxışıma heç bir qadağa yoxdur, problem yoxdur. Az TV-yə qədər məni dəvət edirlər. Özü də mənim çıxışlarımı qarşılamırlar da. Yəni, nə deyirəmsə, tənqidlərim belə efirdə gedir, onları götürür, Facebookda da yayıram, televiziya kanallarında. Amma maraqlı sürücüsü nədir? Mən o informasiya müharibəsi, Müdafiə Nazirliyinin informasiya siyasəti ilə bağlı xoş məramlı xeyli yazı yazmışam. Yol göstərmişəm. Yəni ki, bax, necə deyək ki, ələ verək, bu informasiya müharibəsində ermənilərə uduzmayaq. Biz siz ardınca... Ən az o Azərbaycan oxucusunun ardınca erməni mediası baş verdi. Azərbaycan Mətbuat Şurası ilə Müdafiə Nazirliyi məhz bu informasiya siyasətində əsr olunmuş tədbir keçirdi məni dəvət eləmək. Siz adam çaşıb qaldı. Yəni bu müxalifət iqtidar məsələsi deyil. Bu, yəni sırf dövlət mənafiyyəti. Mən o məsələdə Azərbaycanla razıyam, deyirəm, biz bu Qarabağ məsələsinin içindəyik. O məsələ, mən bugün bura
İnzibati Qısas Məhkəməsindən gəlirlər. Bakı Şəhər İcra Hakimiyyəti cavab verir. Biz deyir, etiraza cavab verir, etiraz edir. Deyir ki, müharibə təbliğatı apardığınıza görə biz sizə icazə vermirik. Ay kişi, sərbəst toplaşma haqqında qanuna əsasən biz Qarabağa azadlıq deyə gedib miting icazəsi istəyirik. Vermirsiniz, çox sağ olun. Siz bunu məhkəməyə üzvaslarından betər cavab yazırsınız ki, müharibə təbliğatı aparırlar. Yaxşı, prezident son günlər hərbi formanı geyindi, getdi səngərə girdi. Mehriban xanım o əlilərin çapış qazilərindən getdi, əlilərə bası verdi filan. Yəni, müdafiə naziri deyir ki, Yerevanda görüşək. Əslində, biz nə edirdik? Biz deyirdik ki, bir cavab verir. Bir tanıyan bir orada çıxır, deyir ki, biz yeni ərazilər işğal edəcəyik və bunun üçün yeni hərbi hissələr yaradırıq. Siz oturmuşsunuz yerinizdə. Siz cavab verin, deyin ki, biz Ermənistana gələcək. Yəni, heç kim heç yerə gələn deyil, amma gələkirsə gələk. Yaxşı, o zaman baş şəhər icra hakimiyyətinin məntiqindən biz nəyi necə eləməliyik? Və ya Azərbaycan dövlətinin müharibəyə, müharibə təbliğatına, cəmiyyəti səfərbər eləməyə vahid baxış olmalıdır. Eyni qaydada həmin o jurnalistlərin səfərləri, həmin o jurnalistlərin yazıları, analitik yazıları, kirdefənin yox idi. Kirdefi oturur birinə 50 min verir, gedirlər oradan bir dənə kitab götürürlər. O kitabı ucudan tutma vətənpərvərliyi adından yazılırdı. Onun əhəmiyyəti yoxdur ki. Hətta mən onu bir dəfə araşdırmışdım. Bir kitab bir neçəsi təkrar çap eləmişdik. Bunun vətənpərvərliyə nə əlaqəsi var ki? Yəni, ölkənin sabit və stabil o sahədə, məncə, Azərbaycan dediyi çox somut, çox konkret və ciddi bir örnəkdir. Yəni, yazan adamı, deyək ki, bu işin üstündə duran adamı ora dəvət eləmirsən. Amma digər məsələlərdə də, bunlar hədəf taxtasıdır. Baxın, Rauf Arifoğlu, Azər Həsrət, Eynullah Fətullayev də müəyyən dərəcədə. Əslində, mən o gün dostlardan birindən söhbət edirdim. Dedi, məni 3 dəfə Astıviyyə çağırdılar. 3 dəfə dedim ki, bu nə məsələdir? Mən dedilər ki, danışan yoxdur, bilən yoxdur. Gözəl bilirlər, hakimiyyətin kadrları. Danışa bilmirlər kişi, bilmirlər, oxumuyublar. Rauf Arifoğlu nə dedi? Dedi ki, deputatlarınıza deyin, danışmaz. Bunlar heç nəyi bilmirlər. Ona görə də açılım eləmirsən. Elə də bax, Azər Həsrətlə, bu mən ən sərt, ən kəskin yanaşanımda, mətbuat şurasında da kim dəfə, ama deyirəm Azər Həsrətlə hökumət mətbuat siyasətində istifadə eləsin. Bilir çünki, fikrini bilir, Rauf Arifoğlu'dan eləsin, Eynullah Fətullayevdən eləsin, qardaş, bunun sən niyə bizim başımıza bu mətbuatdan heç nəyi bilməyən getirirsin? Bu, prezident mədəniyyət və incəsən xadimlərlə görüşdü, onların müəyyən problemləri həll olundu. Belə deyək ki, cari məsələlər olsa da həll olundu. İndi ölkədə də belə bir tendensiya yaranıb ki, prezident hər hansı bir sahəyə əl qoymasa o problemlər düzəlmir. Bu media sualı nəsə gözlənilirmi prezident bu? Yenə də əl qapsıq versi, nəsə? Yenə də bir çətin görünən bir sual verirsiniz əslində qalanda, təkcə media deyil, ümumiyyətlə bütün sahələrdə biz müşahidə edirik ki, cənab prezidentin şəxsən özü problemləri həll etməyə məcbur qalır. Niyə? Nə qədər bu hakimiyyəti dəstəkləyən biri olsam da, nə qədər təbii ki, siyasi seçimimi konkret olaraq ifadə etmiş olsam da, bu fikri həmişə yazıram və deyirəm. Bu günlər cənab prezidentin, o Əvəz bəyin sözü ilə desək, etdiyi o açılıma əngəl olan qüvvələr var. Özü də hakimiyyətin içində. Bu çox maraqlı fikir. Hakimiyyətin içində. Siz bax, bir dənə misal çəkəcəm, bayaq dostlardan biri ilə bu söhbət elədik. Aprel döyüşləri. Hamımız qürurlanırıq. Hamımız deyirik ki, bax, ordumuz irəlilədi, nəhayət ki, buz sındırıldı, nəhayət ki, biz hücuma keçməli olduq və düşmənə gücümüzü göstərdik, təpələri azad elədik və s. Həmin aprel döyüşlərinin iştirakçılarından biri, rayonların, ucqar rayonlardan birindən, bir ayağı yoxdur, başından yaralı. Yəni, bu qazidir, baş leytinatdır. Mənə dünənləri zəng elədi, əvvəl materiallar göndərdi, zəng elədi. Rayon icra hakimiyyətində yazıb ki, kasıb adamdır, imkansız bir ailənin övladıdır. Amma hərbiçi də, yəni canını fəda edir vətən üçün. Yeri gəlmişkən, Mehriban xanımla da görüşdü bu, iki gün öncə o görüşdə, orada olur. Deyir, icra hakimiyyətində göndərir məktub ki, mənə 5-6 torpaq verin rayon mərkəzində də, indi mərkəz olmasın, qıramında olsun. Ki, özümə ev dikim, ev də istəmirəm. Deyir ki, torpaq verin, icra hakimiyyəti buna cavab yazır ki, bu hazırda sizin bu istəyinizi təmin etmək imkanınız yoxdur. İndi mən
partda deyim, üstdən deyim, neyim axı? Mən məyər bildirəm ki, bütün icra başçıları qarış-qarış torpağı satırlar. Mən axı bunu bilirəm axı, rayonlarda bilirəm, bütün rayonlarda. İstisnasız bu saat torpaq satışı ilə məşğullar. Sən vicdansız icra başçısı, bir döyüşçüyə 5 ton torpaq doğrudan da tapıb verə bilmir. Sən özdə rayon deyəkdir. Bakının mərkəzi deyil ki, deyək ki, burada tikililər var, binalar var, obyektlər var, verə bilmirəm. Rayon yerində torpaq tapmaq ne çəkdir işi? Bax, prezidentin islahatlarını bu adamlara əngəlləyir, bu adamlar. Onlar yerlərdən arazılığı yaradırlar. Vətəndaşla dövlət arasında təmasa mani olurlar. Mən bunu yazmışdım bu yaxınlarda, hətta Xəzər TV-də çıxışımda da dedim onu. Ondan valiyyə TV-də demişəm. Deməli, nə başlayır? Cənab prezident nazirləri göndərir rayonlara. Ki, gelin əhali ilə birbaşa görüşür, şikayətdir. Bilirsiniz, nə edirlər? İcra başçıları götürür, öyrədilmiş adamları gətirir nazirin görüşünə. Ay kişi, bir dəfə baxıram, şəkil qoyurlar. Kənd rayonuna gelir. Kəndçilərlə görüşür. Hamısı qalstukda mənim kimi. Ay qardaş, hansı kənddə qalstukda gəzirlər? Ay kişi, hansı suçu, hansı naxırçı, hansı traktorçu qalstukda gəzirlər? Deməli, imitasiya. Deməli, imitasiya. Ona görə də cənab prezident məcbur oldu. İndi bu Şamaxı zərzələsindən sonra məktubları özü qəbul edirdi ki. Yəni, bu adam bunlara deməkdən yorulur ki, təqil bu xasiyyətimizi. Yeni zamandır, yeni yanaşma tələb olunur. İndi biz də, Əvəz bəy, fərqli siyasi bölgədə ola bilərik. Şəxsən mənim həmişə sizin kimi insanlara çağırışım budur ki, siz əsas bu prezidentin bu iradəsini qiymətləndirməyə çalışın. O yaramazlar ki var, icra başçıları, nazirlər, ayrı-ayrı məmurlar, o adamlara yerini göstərək. Bilirsiniz niyə? Çünki bizə lazımdır ki, prezidentin iradəsi olsun. O iradə var. Adam deyir ki, mən açılım edirəm. Yəni, mən istəyirəm ki, bu ölkədə rüşvət yığışdırılsın, münasibətlər sistemi dəyişsin, insan haqları təmin edilsin və arada biri gəlir, icra başçısı, naziri, o birisi, bu birisi, bu cür əngəlir. Mən də bütün bunları yazıram və deyirəm, ona görə də mənə bəzən hakimiyyətin içindən, siz inandırım sizi ki, mənim söyənlərim qabağında bəzən onlar gedirlər. Düyməyə basırlar, tapşırıb verirlər, müxalifətçilər böyük üstümə gəlir. Əslində, onlarda tapşırıb yenidən hakimiyyətdən verir. Sizində bunlar çox maraqlı, maraqlı insanlarsın. Azər bəy, bir maraqlı bir tendensiyə var ki, mənə bu açıq müşahidə olunan bir şeydir. Hakimi son dövrlər ölkə mediasından aparılan media siyasəti elə bir vəziyyət yaratdı. Hakimiyyət özü bir dalana dirənib. Yox, dalana sizə misal çəkəcəm. Yəni bu mənim sosial bu gün Sevinc Osman qızının adi bir verdiyi ki, məktəbdən daha çox acıdır. Maraqlı bir misal çəkəcəm sizə. Təxminən 3 il bundan da var. Avropa Şurasında çox böyük bir tədbir idi. Demokratiya üçün dünya forumu. 2000-dən çox iştirakçı var. Təsəvvür edirsiniz. 2000-dən çox. O 2000 nəfərin içində Azərbaycandan belə müstəqil şəxs olaraq bilməli idim. Bir nəfər də hökumət nümayəndəsi var. Əvəzində 30 nəfər erməni var idi orada. 30 nəfər. Bu İlqar Məmmədovun Demokratiya Məktəbi Zadnəsə var idi. Onların Avropa Birliyi ilə, ya, şurası ilə o vaxtı. Həmin məktəbin deməli iştirakçıları idi ermənilər. 30 nəfər erməni. Mən orada bu Dilqə Məskəri, o Şahbaz Quliyevzat məsələsini qaldırdım, çıxışlar elədim neçə dəfə. Təbii ki, mən tək 30 nəfər erməni. Onlar da biri sözünü deyirdi, o birisi söz alırdı. Bir söz. Yəni, mən bunlarla o savaşdaykən, bilirsiniz başıma nə gəldi? Bakıdan yoldaşım yazdı ki, Facebook'a. Təhsil problemləri institutunda işləyirdi, indi də orada işləyir, şöbə müdürdü, xaricələr. Yazdı ki, mənim başıma burada oyun gətirirlər, problemlər yaradı. Qulu Novruzov, indi aparırlar Gömrük Akademiyasına rektor qoyurlar. Qulu Novruzov, başına oyun gətirir, sıxışdırırdı. Siz təsəvvür edin, mən Azərbaycan davası döyürəm Avropada. Burada hansısa aşağıdakı bir məmur mənim ailəmi sıxışdırır. Mən onu götürdüm, məcbur oldum, administrasiyaya yazdım ki, mən başa düşmürəm, döyüşə göndərmişsiniz məni, getmişəm döyüşürəm. Amma burada mənim ailəmə hücum nədir? Həll elədilər, sağ olsunlar. Yəni, söhbət bilirsiniz nədir? Bu qulun oğuz o təfəkkürlü adam düşünməli idi ki, ona heç kim deməməli idi. Aydın deməli. Üzü üstlə. Düşünməli idi ki, yəni bu adam döyüşə gedirsə, mən bunun ailəsinin qayğısına qalırım. Problem bundan Əvəz bəy. Ona görə də media küncə sıxışdırılıb filan. Azərəsən media ailəsi. Düzdür mü? Jurnalistam. İngilis dilində yazıram, Rus dilində yazıram, Türk dilində yazıram. Şəraitim də var. Amma bir də görürsüz baxın. İctimaiyyəyə təsir edə bilirim mən. Əlbəttə edirik. Mən bir yazıram, bir də görürsüz sosial media. Mən bu gün bir ASTV, bu trenddir, bir ASTV, bu böyük büdcə pul ayrılan, böyük dövlət büdcəsindən pul ayrılan
kanallar bu gün Qurban Məmmədov, belə deyək, Sevin Osman qızının, Qəlimət ve Zahidin verilişləri qabağında aciz qalıb. Daha çox sosial sizə elə görünür, niyə? Çünki siz sosial medianı yaxından izləyirsiniz, özünüz də bir sosial media üzərindən yayınlanırsınız deyə sizə elə görünür. Siz çıxın rayonlara, xalqın arasında gedin, görəcəksiniz ki, tam başqa. Bayaq da demişdi, bilirəm, vaxt da azdır. Deməli, xalqın arasında niyə az TV-yə baxırlar, niyə bizim televiziyalara baxırlar? Çünki alternativ şey yoxdur. Yox, internet hər yerdə. Həmcə, yox, o ayrı məsələ, əl çatan da, amma yaşlı adamlar, məsələn, deyək ki, yaşı 60-dan, 70-dən yuxarı işləyən adamlar internet işləyə bilmir. Bu, uşaqlar, nəvələr gələrsə, qoşarsa, anam da deyir, abalar, qoşun, orada tutaq, gəvəzin proqramına baxın, deyək ki, məsələ baxın. Amma bunun özü işləyə bilmir axı. Bu, həm də kəndlərdə, kəsəklərdə durum ona görə asılı, yəni məcbur baxışdır. O ayrı. İndi onun bütün ölkənin sürətli internetdən təchiz olunması, əhalinin hamısının ona istifadə, o ayrıca bir dövlət proqramıdır. Burada da ona açıq maniyyə var, özü də sürətli internet Azərbaycanda yoxdur. Siz burada şəhərin mərkəzindəsiniz, siz çətinlik çəkirsiniz. Mən internet yükləmə məsələsində anlamadım. Yəni bu məsələdə ciddi problemi var, bu ayrı müzakirələrin mövzusu. Gərək Azərbaycan mediasında, niyə Sevinc Osman qızına, Qurban Məmmədova deyək ki, Qənimət Zahidə və digər bizim uşaqlara Orduxandır, Mirzəlidir filandır, bunlara baxırlar. Niyə? Niyə kanal onun üçün qoyduğu bir xəbər bütün Azərbaycan telemekanı, hələ mən başqa Avropan deyim, kanal onun üçün qoyduğu bir xəbər bizim indi Azər həsrətlə bu debatımız 2 saatdan sonra, 1 gündən sonra 15-20 min, 30 min baxışımız. Var mı buna bütün bizim telemekanı? Sözü kəsmiş olmayayım. Az kərədə mənim bir çıxışım olmuşdur. Günün nəbzində, deməli bir verilişdə işləyəcəm. Işte, bir gündə 25 min nəfər baxmışdı YouTube-da. AzTV-də? AzTV-də. YouTube-da bilmir. Baxılmışdı 25 min nəfər. Ola bilər. İndi mən bir günə. İndi mən nəyi demək istəyirəm? Dediyim odur ki, Azərbaycan mediası sifətini tamamilə dəyişməsə, niyə Avropadakılardan qorxurlar, söhüş mexanizmi qurumlar, niyə ona söhülmürsünüz, filan filan. Ümumiyyətlə, bu söhüşə nə ifəs var idi ki? Bu ölkədə medianın qapıları normal şəkildə açılsa, bu ölkədə media sahəsində normal islahatlar olsa, xaricdə fəaliyyət göstərməyə ehtiyac qalmaz. Hər kəs oturar yerində, Azərbaycanda Azərbaycanda bir fəaliyyət göstərir. Ona görə də bizim ilk açılım məncə mediadan və müstəqil məhkəmələrdən olmalıdır. Təşəkkür, hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Dəvət. Sağ olun. Bugünkü debatımızda medianın problemlərini müzakirə etməyə çalışdıq. Növbəti debatda görüşmək ümidi ilə.